Hər gediş bir qərardır. Hər çempion ilk gedişini hardansa başlayır. Hər qərar məsuliyyətdir. Bu sadəcə oyun deyil. Bu düşüncədir, səbirdir, mübarizədir. Bugün isə oyun daha böyükdür. 7 region, 2000-dən çox iştirakçı, bir məqsəd. Azərbaycan şahmat turu Baku Open-la başlayır.